Axşamınız xeyir olsun. Əvvəldən mən elan eləmişdim ki, bu axşam saat 20:30-da canlı efirdə olacağam. Lakin gördüyünüz kimi elan edilən vaxtdan 10 dəqiqə tez efirə çıxdım. Ki bunun da müxtəlif səbəbləri oldu. Hamınız, bax məni eşidənlərin və gələcəkdə baxıb eşidənlərin hamısı əvvəldən bilirlər ki, budur neçə illərdir ki, bizim dövlət və hökumət nümayəndələrimiz, Milli Məclisimizin deputatları ermənilər səngərlərimizdə bizdən qorxub əylə-əylə gəzirlər deyə dad döyürlər. Dayanmadan internet şəbəkələrdə, qəzetlərdə, televiziyalarda, həmişə çıxışlarında erməniləri heç kim kimi acından ölən, nə bilim, qorxaq, zəif, bizim torpaqlarımızda əylə-əylə baş aşağı gəzən və bu kimi sair sözlərlə bizi sakitləşdirirlər. Sözün əsl mənasında sakitləşdirirlər. Dünən yox sırağa gün bütün dünyanın gözü qarşısında Paşinyan növbəti dəfə vertolyotla uçdu, gəldi, Şuşada düşdü. Paşinyan belə deyək də Ermənistana rəhbərlik etdiyi gündən bu günə qədər bir neçə dəfə belə uçuşlar eləyib. Bizə, şəxsən mənə elan eləyən o oğlan, o general polkovnik oğlan, o deyirdi ki, quş da keçsə vuracam. Ölmüşdü. Yoxsa bizi sarıyıb, harasına sarıyıb bu xalqı, bu milləti. Bəlkə onun şərəfi, qeyrəti, namusu götürür belə şeylərə. Axı bu millət götürmür. Axı bu onun namusu, qeyrəti, şərəfi deyil. Ki kefi istədiyi adamın ayağının altına aparsın, turlasın. Hani o deyən, o deputat var idi, əsəbindən adını da unutdu. Yazmadım da ki, buraya adım da qalsın. Hani o deyən ki, ermənilər qorxusundan bizim torpaqlarda əylə-əylə gəzirlər. Bizi sarmışdın, yoxsa özünü sarmışdın? Bəs niyə Paşinyan gəldi? Yallı oynadı Şuşada. Əylirdi o. Sən körsən. Kör deyilsənsə. Və yaxud da zəif görürsənsə. Sənin qohumun, əqraban, evdə ailən, uşağın, iş yerində dostların tutsun. Bax bu internet şəbəkələrdə yayılmış Paşinyanın o rəqsini sizlərə göstərsin. Bəs deyil. Bəs deyil. Bir bu sosial şəbəkələrə baxırsınız, YouTube kanallarına baxırsınız. Nətər baxmırsınız siz? Niyə baxmırsınız siz? Siz görürsünüz orada sizlərin ailəsi, uşağı, özləri, qohumu, əqrabası haqqında nələr danışırlar. Özlə jurnalist danışmır. Jurnalist danışsaydı, elə müxalifətəm deyən danışsaydı, yenə həmişəki kimi söyərdim hamısını ki, yalan deyirsiniz, özünüzdən quraşdırırsınız. Canlı insandır. Adı məlum, soyadı məlum, yaşadığı ünvanı məlum, keçmiş iş yeri məlum, indiki iş yeri məlum. Başına gətirdiyiniz müsibətləri danışır, dünya da onu eşidir. Nə vaxta kimi siz belə devlet səviyyəsində quldurluqla, oğurluqla, nə bilim, İtin də ağlına gəlmən işlərlə məşğul olasınız. Nə vaxta qədər? 26 ildir siz milyon yarım didərgini səpmisiniz it unu kimi respublikanın hər tərəfinə. Bax bir tərpəniz. Yoxsa siz həqiqətən bu xalqı bir namus hesab edirsiniz? Həqiqətən mi siz bu xalqı bir namus hesab edirsiniz?
Bunu bir namus hesap eləməsəniz, çıxıb elə sözlər, yalanmam deyib bu cəmaatın, bu xalqın başına oyun müsibətlər aşmazsınız. Burnunuza gəlsin bu devlətdən yediğiniz. Gözünüzün iki deşiğindən gəlsin. İrindən olsun tökülsün bu devlətin sizə verdiyi pullar. Hələ ayrı o uğradığınızı, talan elədiyinizi demirəm. Onun halallığın, haramlığın o yaradan Allah özü deyəcək, özü biləcək. Devlətdən qalxırsınız Milli Məclisdə, utanmaz utanmaz deyirsiniz ki, bizə 8000 manat aylıq maaş verilməlidir deputatlara. Hə, bir çönükər baxırsınız bu ayda 150-180 manat pensiya alan təqaüdçülərə. Əgər sən 8000 manatla dolana bilmirsənsə, bəs bu pensiyaçı bədbəxt 160-170 manatla nətər dolansın, hə? Devlətin bütün qanunlarını əxlar altına salıb, taftalayan şərəfi, namusunu, izzətini, devlətin də bu 10 milyon xalqına taftalayan sizin o Milli Məclisdə oturanlarınızın böyük əksəriyyətidir ki, bax bunu elə belə də götürün, qoyun, baş prokurorun qabağına gedib, mən izahatı yazıb verməyə hazıram. Qoy məni həbs eləsin. Əkişsiniz, adamısınız, qeyrətiniz, namusunuz olsun, hə? Ya qeyrət olar, namus olar adamda bir, heç olmasa bir stres keçirdər ki, mən çıxıb cəmaata demişdim ki, onlar bizdən qorxub baş aşağı əylə-əylə gəzirlər torpaqlarımızda. İndi sən ölüş bizi Əbdürrəhman meyvəsini almadı. Əbdürrəhman meyvəsini almadı. Paşinyan səni Əbdürrəhman meyvəsini almadı. Bax elə burada da başlıqda yazmışam ki, Paşinyan dedi ki, baxın, mən əylə-əylə gəlmirəm. Vertolyotla gəlirəm, özlə yalla oynayıram. Sizə yalan deyirlər. Paşinyan elə dedi, getdi. Mən iki sutqaydı, səbr eləyib dözürdüm. Fikirləşirdim ki, bəlkə elə öz səhətimi nəzərə alım. Bəsdir də son 30 aydır mən. 30 aydır mən onsuz da zülm için deyəndə. 30 aydır nə ölən kimi ölürəm, nə dirilən kimi dirilirəm. Nə yaşayışdə bu, tüpürüm elə yaşamağa. Tüpürüm elə yaşamağa. Allaha ürkəz gitməsin. Allah kəssin elə yaşamağı. Allah kəssin elə yaşamağı ki, son 30 ildir mən yaşayıram. Son 30 ildir mən içimdə nələr çəkirəm. Acığımdan, qəzəbimdən balamı da söyürəm. Yaxınımı da söyürəm, uzağımı da söyürəm, dostumu da söyürəm, tanışımı da söyürəm, haqlımı da söyürəm, haqsızı da söyürəm. Bir zərrə qədər mən sizlə işartı qədər kişilik namus qeyrət görmürəm. Hamınız elə bilirsiniz ki, elə dünya bundan ibarətdir deyil, elə yeyək, yıqaq, görək neynirik. Neynəyəsiniz, qeyrətiniz, namusunuz olsun. 26 ilə yığışmışsınız ora. 125 nəfər, içinizdə mən hamınızı demirəm, baxdım bugün, Paşinyanın gəlişinə sərt ifadə işlədən deputatlar da olub. Səhv eləmirəmsə Elman Nəsirovdur. Qalmır, yadışımda qalmır, son zamanlar əsəblərim təmiz bozulur. Hansısa deputatlardan sərt ifadələr də işlətmişdi ki, bu namus qeyrət məsələsidir. Biz sözümüzü deməliyik, bəli, sözümüzü deməliyik. Ya azad edin, ya da çəkilin, süpürülün, cəhənnəm olun bu xalqın qabağından, xalq qayıtsın, geçsin yurduna, yuvasına. Ha sizdən nə tələbirsiniz adamsınız, sizə nə qədər deyilsin, ha? Düz 3 ili tamam deyil, 3 ildir mən çır-çır çığırıram ki, ya buyurun, demirsiniz azad edirik, azad edin, ya da çəkilin, rədd olun qabağımızdan özümüz gedək. İstəmirəm gözünüzə girsin o silahınızda, sursatınızda, tapaçanızda, topunuzda, gön tüfənginizdə. Əli yalım bu xalqa aidib gedəcək yurduna, yuvasına. Mən heç vaxt deməmişəm. Və deməyəcəm də. Nə qədər məni badar eləsəniz də, mən deməyəcəm ki, cəmaat qalxın ayağa bunları devirək. Abırınız, ismətiniz olsun, özünüz üçün çıxın gedin də oradan. Özünüz üçün çıxın gedin. Bacarmırsınız da bunu.
bacarmamışsınız da bunu. Kardeş, özde bak açık deyirəm, telefonumu da deyirəm. Mənim bak bu çıkışıma hansı kim özünə təhkir kimi hesab eləyirsə, nə bilim yalan hesab eləyirsə, nə bilim şər böhtan hesab eləyirsə, 055-733-42-02 zəng eləyə bilər, istəyir WhatsApp-la, istəyir deyilə belə telefonla. Zəng eləsin desin gözünün içinə kimi yalan deyirsən. Satqınsan, nə bilim, əclafsan, nə bilim, nəsən, nəsən. Yoxsa dəqiqədə bir mənə informasiya ver, filan silahları aldıq, filan uzadı keçdik, nə bilim, filan şeyi elədik. Erməni acından ölür. Orada erməni qalmayıb. Əbəs erməni qalmayıbsa, Paşinyan dəli idi, gəlib öz-özünə oynuyordu orada. Dəli idi ki, öz-özünə gələ, cıdır üzündə düşə, para keçirdi. Ayın 8-də erməni Paşinyan başınıza dolanım. 21-ci əsrdə gəlin mənim yurdumu, yuvamı işğal edib, oturub orada yallı oynuyor. 10 milyon xalq da mən durub baxıram. Həb qeyrətiniz, namusunuz olsun. Götürün o, hamınızın əndə deyirsiniz ki, tarixi nadirin hamısını oxumuşuq. Elmi bizdə, sabah bizdə, nə bilim. Oradan buradan 5-10 dənə siyasi hüquqi terminləri soxuşdurursunuz. Bu millət də deyir yəqin sabahlarda danışırlar da. Dinəndə deyirsiniz, sabahımız dəriyə qədərdir. Götürün o tarixə baxın, İkinci Dünya Müharibəsi zamanı 2 milyon cəmisi Azərbaycan vətəndaşı var idi. Bircə dənə də partiya. O bir partiyanın çağırışına o 2 milyon vətəndaşın 600 mini getdi faşizmlə mübarizəyə. 300 mini qayıtmadı, şəhid oldu. 100 minə yaxını əlil oldu, şikəst oldu, qayıtdı. Amma qələbə payı ilə qayıtdı. O başınıza dönüm. 21-ci əsrdə Azərbaycanın 10 milyon vətəndaşı var. 110 ictimai təşkilatı var. 56 dənə də siyasi partiyası var. Qardaş, qayıdıb gedib yurduna getməyə cürəti, qeyrəti çatan kişi yoxdur. Var, eyni yoxdur. Var. Var, elə qaşa çıxar ki, yurduna qaydanın qabağın kəsənin səni tutar, üzr istəyirəm, nəciyəzin nəyər? Ki, mən yurduma gedirəm, mən gedirəm evimə, sənin evinə getmirəm ey. Öz evimə, öz o viran qoyduğun evimə, o viran qoyulan yurdumun üstündə sən kişi olmuşsan. Yoxsa sənin heç iki abbasılı kişinin yox idi. Bəs verin də bunu, badar eləməyin də insanı. Nə qədər deyilər? Mən ömrü boyu burada oturdum, bu son 30 ayı mən burada kirimədim ki, ay cəmaat dağının, bu cəmaatı qana qarq eləməyin. Dünya qalxır üstümüzə, dünya bizə imkan vermir, müharibə eləyək. Dünya aparıcı devlətləri canavar kimi ağzını ayırıb bizə baxır ki, elə bizim burada sabitliyimiz pozulsun, ictimai sabitliyimiz pozulsun, siyasi sabitliyimiz pozulsun. O dəqiqə Azərbaycana ən ağır zərbələr vursun. 30 aydır mən belə deyirəm. 30 aydır siz utanmaz utanmaz yerə soxum sizi. Deyirsiniz ki, Paşinyan əylərə gəzir, qorxur. Mən darxoyuna oturmuşam evdə xəstə adam ki, yəqin düz deyir da bu mənim deputatımdır, mənə yalan deməz ki bu. Mən darxoyuna olmuşam. Bu yət, sırağa gün baxıram ki, nə əylir, nə qorxur, Paşinyan gəldi oradan, varın da söydü, yoxun da söydü, namusu qeyrətli də söydü, şərəfin izzətin də söydü, nə bilim, nəyin də söydü, oradan da Anuşun iştanın, o köhnə dədə-baba iştanın, qolazladı qarqar çayına ki, aşağıda tutarsınız, qeynəsiniz başınıza, mənim haqqımda qorxur, baş aşağı gəzir. Deyənlər. Nə də bu? Nə bu milləti niyə belə quyuna qoysunuz siz? Niyə bir belə şərəfsiz hala salırsınız bu milləti? Bu milləti sizin hansınızın dədənizə borcu qalıb? Hansınızın kiminizə borcu qalıb bu millət? Yazıq deyil bu millət. Yazıq deyil bu xalq. Nə deyil? Nə vaxta qədər belə olmalıdır?
Nə vaxta qədər dövlət sizə da deyəndə, ət bu deyəndə su verir, yedizirik işləyəsiniz, işləməklə işiniz yoxdur. Bugünə qədər də 26 ildir o ərazi işğal altındadır. Siz o Milli Məclisdə hələ bugünə qədər də oturub bir dənə olsun məsələ qaldırmamışsınız ki, gəlin işğal əraziləri haqqında qanun qəbul edin. İşğal əraziləri haqqında qanun qəbul etməyə əvəzinə durursunuz ki, gəlin yolda cızığı tapdalamağın cərməsin qaldıraq. Fatman isə də pul var, o cızığı tapdalayanda sizə bir harazın verəcək Fatman isə ki, nə bilim, nə eləyəsiniz. Bəs deyil, avarınız, mətiniz yoxdur. Mənim kimi insanı axırda vadar edirsiniz ki, mən də püskürəm etsiniz sizə. Birinin ağzı nə bilim, major çalacaq, o birisinin ağzı minor çalacaq. Bəs müxalifətdə deyirsiniz, didişirlər, boğuşurlar, nə bilim, sözləri düz gəlmir, elə mən də deyirəm. Sizə baxıb demirəm, mən öz ağlıma baxıb deyirəm, indi var, yox, yerdə qalıb qalmayıb bilmirəm. Mən özüm baxıram, görürəm ki, hə, elə müxalifət də didişir bir-birinə. Siz də o Milli Məclisdə ikinizin sözünüz bir-birinizə gəlmir, hə? Biriniz çıxıb deyirsiniz ki, belə olmaz, namus qeyrət məsələsidir bu, ermənilər qudururlar. O biriniz də deyirsiniz ki, ermənilər bizdən qorxur, torpağımızda başları aşağı əyib əyrə-əyrə gəzirlər. Onlardan görürsünüz nə tərqisi sanmışım. Molla Nəsrəddinin o arvadına dediyi sözdə, iki arvad sən o dədələrinə odurdum, səni o quldurlar soyanda. Ətrafıma çəkib qadağa qoyduqlar cızıqdan əğimi iki dəfə şölə çıxartdım. Allah, Allah, Allah daş salıb, ey bu xalqın başına Allah daş salıb, ey. Allah daş salıb, ey. Qeyrət olar adamda, namus olar, ey. Gəlin mənim bu evindən tutub aparı, tümüyə qoymayın bir namusu. Bax bu sözlərimə gəl. Bu sözlərimə görə, cibindən nəlaşa çıxardarsınız, evindən bomba tapasınız, nə bilim, qanunsuz silah götürəsiniz, neyiniyirsiniz, gəlin, götürün məni, tüpürüm sizin namusunuza, qeyrətinizə, qeyrətə gəlin, təki qeyrətə gəlin, təki bizi belə Allah da başımızın altına yastıq qoya, bizim bütün əsəblərimizi, sinirlərimizə qədər işlədiniz siz. Və siz, deyəsən, siz çaşıra, devlət sizin təhlükəsizliyinizi təmin edir. Devlət sizin hətta silah da verir sizə qanunu ki, gəzdirəsiniz. Devlət sizi tam təmin edir, hər tərəfli təmin edir. Yenə deyirəm, qadəndə, ət qudəndə su verir sizə. Eviniz, dəminiz, dəstgahınız, hansı ki sizə başqa fəaliyyətlə, pedagoji fəaliyyətdən başqa digər bir kommersiya fəaliyyətini məşğul olmaq qadağandır. Mən demagoq adam deyiləm. Demagoqlardan zəhləm gedir. Allahımın varın dövlətin bol eləsin. Qardaş, obyektləriniz, nə bilim, nələriniz, nələriniz yoxdur. Heç olmasa, imkan verin bu xalq geçsin, öz qeyrətin namusu müdafiə eləsin də. Bu xalqın qeyrətinə, namusuna da ağalıq eləyəsiniz. Nə istəyirsiniz bu xalqa? Nə istəyirsiniz bu xalq? Niyə bu xalqın verdiyiniz sözə əməl eləmirsiniz? Niyə? Hava qədər olacaq bu. Kimin xətirinə dəcərə dəysin, cəhənnəmə dəysin? Kim də əlindən nə gəlir eləməsə, bir namusun yekəsidir. Azərbaycan Respublikasının siyasi sahəsində milli maraqlarının birincisi devlətin müstəqilliyi, süverenliyi, ərazi bütövlüyü prinsipidir. Qoraya bilmirsiniz ha? Dövlətin ərazi bütövlüyünü qoraya bilmirsiniz, qoraya bilməmsiniz. İstəyirsiniz, istəyirsinizdən əbəlkilər. Qoraya bilmirsinizsə, mən niyə belə burada havalanıb özümə zərbələr vururam, hə? Niyə? Bu qanun nədən ötəri işdir? O konstitusiya nədən ötəridir? Siyasi sahədə birinci növbədə Azərbaycan Respublikasının ərazi bütövlüyü qorunmalıdır, saxlanmalıdır. Qoruyub saxlaya bilməmsiniz. Bizi də alladırsınız ki, ermənilər acından ölür, hamısı çıxıb gedib orada, heç kim qalmır. Heç kim qalmıysa, niyə qabamızı kəsirsiniz? Buraxın çıxıb gedək də. Ermənisiniz.
Ermənisiniz. Dünən biri məzan gələmişdi. Kişi kimi boynunu aldı. Dedi, hə, erməni. Anam ermənidir. Atam Azərbaycanlıdır. Bakıda doğulmuşam, burada da yaşayıram. Yaşlı adam. Kişi kimi boynunu aldı. Elə mən ləhcəsindən hiss eləyən ki.